Öldürsün abi. Sizi də qanınıza belə. Canını öldürmək istədim. Vallahi görürüm. Bağışda seçilmiş həbs qətimkan tədbiri hökm qanun hissəsinə 2023-cü il aprelin 23-ü saat 20 radələrində 102 xidmətindən verilən məlumat əsasında 16-cı polis şöbəsinin əməkdaşları Həsən Əliyev küçəsi 105 ünvanında evlərdən birində 1982-ci il təvəllüdlü Namiq İsrafilovun meyidini aşkar ediblər. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində növbəti gün Xırdalan şəhəri ərazisində şübhəli şəxs qismində Rəsul Ağazadə saxlanılıb. Ölüm hadisəsi ilə əlaqədar sorğu-sual olunarkən Ağazadə törətdiyi cinayət əməlini etiraf edib. 23 aprel 2023-cü il tarixli baxış keçirilməsi protokolundan görünüb ki, hadisə Həsən Əliyev küçəsi, ev 105, mənzil 36-da baş verib. Mətbəxin girişində özü üstə uzanıqlı vəziyyətdə Namiq İsrafilovun meyidi dəhlizdə divarlara sıçramış və döşəmədə yayılmış qan ləkələri aşkar edilib. Nərimanov rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Namiq İsrafilovun ölümünə yuxu arteriyasının zədələnməsi nəticəsində baş vermiş massiv qan itirməsi səbəb olub. 16-cı polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilib ki, cinayəti 1998-ci il təvəllüdlü Ağdam rayonunda qeydiyyatda olmaqla Bakı şəhəri Ağasadıq Gəraybeyli küçəsi 31 ünvanında Bakı Slavyan Universitetinin bir saylı yataqxanasında yaşayan Rəsul Ağazadə törədib. Cinayətin aləti olmuş bıçağı və onun mobil telefonunu tapmaq mümkün olmayıb. Rəsul Ağazadənin və mərhum Namiq İsrafilovun tanışları ədavəti olduğu şəxslərin arasında Fuad adlı insan müəyyən edilməyib. Rəsul Ağazadə ilə zərər çəkmiş şəxs arasında aprelin 22-sində 3 dəfə telefon danışığı olub. Saat 00:58-də onlar birlikdə binaya daxil olublar. Həmin vaxtdan etibarən heç biri mobil telefon vasitələri ilə hər hansı şəxslə əlaqə saxlamayıb. Mərhuma məxsus telefonun ekranının sınmış vəziyyətdə olması, içərisindəki məlumatlara baxış keçirmək üçün yandırmaq istədikdə cihazın işləməməsi məlum olub. Baxışda iştirak edən Zülfüqar İsmailov telefonu Rəsul Ağazadədən 60 manata aldığını bildirib. Onu qardaşı Əli Ağaya verib. Atası qardaşına əsəbləşdiyi üçün telefonu divara çırparaq sındırıb. Rəsul Ağazadə Füzuli Hərbi Məhkəməsinin, Binəqədi rayon məhkəməsinin və Nərimanov rayon məhkəməsinin hökmləri ilə məhkum olunub. İstintaqla müəyyən edilib ki, aprelin 22-si gecə saat 1 radələrində Rəsul Ağazadə tamah məqsədi ilə tanışı Namiq İsrafilova basqın edib, onu öldürmək qərarına gəlib. Atatürk prospekti 37 ünvanının qarşısında onunla görüşüb, birlikdə İsrafilovun yaşadığı evə gedib. Şalvarının cibindən açılıb qatlanan bıçağı çıxarıb, tanışının boyun nahiyəsinə bir dəfə zərbə endirib. Masanın üzərində olan 120 manat dəyərində mobil telefonu ələ keçirib, hadisə yerindən uzaqlaşıb. Ayın 23-ündə həmin telefonu törətdiyi cinayətdən xəbərsiz olan tanışı Zülfüqar İsmailova 60 manata sataraq əldə etdiyi pul vəsaitini şəxsi ehtiyaclarına sərf edib. Bu hərəkəti ilə Rəsul Ağazadə zərər çəkmişi qəsdən həyatdan məhrum edib. İş üzrə dindirilmiş Rəsul Ağazadə bildirib ki, Namiq İsrafilovla tanışlığı musiqi fəaliyyəti ilə əlaqədar olub. Namiq müğənni kimi fəaliyyət göstərib, YouTube platformasında mahnıları olub. Tanışı ilə bir neçə dəfə səs yazma studiyasına gediblər. Birlikdə Namiqin evində məşq ediblər. Aralarında heç vaxt münaqişə olmayıb. Hadisə aprelin 22-sinə keçən gecə qonaq otağında baş verib. Evdə onlardan başqa kənar şəxs və ya hadisəni bilavasitə görən olmayıb. 23.00.66.029 sayılı cinayət işi üzrə hüquqi vəzifəni icra etməklə Ağazadə Rəsul Nəsiboğlunu şübhəli şəxs qismində dindirməyə başladım. Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Ağazadə Rəsul Nəsiboğlu 30 oktyabr 1998-ci ildə Bakı şəhəri Binəqədi rayonunda dünyaya gəlmişəm. Orta təhsilliyəm, subayam. İşləmisiniz əvvəllər hardasa? Notar, bir saylı notarius iş, hal-hazırda təsdiqçi işləyirdim. Məhkumluğunuz olub? Bəli, olub. Aydındır. Əvvəllər İsrafilov Namiq İmadəddin oğluna münasibət, kim münasibətləriniz olub? Əvvəllər tanımamışam. Heç bir düşmənçiliyimiz olmur. Tanımırıq bir şey ki, birbirimizi. Nə vaxtdan tanımısınız? Hadisədən bir həftə qabaq Atatürk parkındaydım. Gecə vaxtı idi, naşıq içki idim. Saat neçə olardı təxminən? Təxmini saat 2 radələrində olardı. Ya 1, ya 2. Tam dəqiq yadımda deyil. Naşıq olanda mahnıya qulaq asırdım. Qadın, adını sonradan bildiyim Namiq qadın geyimində yaxınlaşdı. Onun kişi olduğunu bilmədim. Gəldi məndən saatı soruşdu. Saatı dedim o. Sonra siqaret istədi. Siqareti verdim. Sonra dedi ki, olar oturum yanında. Dedim, problem deyil, otur. Gəldi oturdu yanında, biraz söhbət falan. Mən bunu qadın sandım, mənlə tanış olmaq istədi. Mən deyil, səndən xoşum gəlir. Dedim, insan, Sən mənə dedin. dedim, insan insandan xoş gələr də. Qadın bildiyim üçün bu söz dedim. Bir sonra məndən nömrəni istədi. Bir-birimizə nömrəni verdik. Dedi, gedək bizə. Dedim ki, mən hal-hazırda vaxtım yoxdur. Əlaqə saxlayarıq, görüşərik. Dedi, yaxşı. Getdim evə. Üstündən bir həftə keçdi. Onunla görüşmək istədim. Yazdım ki, görüşək. Dedi ki, gəl onda bizə. Nə Gəl. vaxt? Bir həftə sonra nə vaxt? Hansı tarixdə? Ayın 21-i. Ayın 21-i dedi bu sözü. Buna yazdım. Dedi, problem deyil. Axşam saatları idi, gecə. Olar 21-dən 22-sinə keçən gecə. 1-ə işləmişdi. 1-ə 15 dəqiqə falan işləmişdi. Evin adresini soruşdum. WhatsApp vasitəsilə. Evin adresini dedi. Dedi, Atatürk Parkının qurtaracağında İnqilabla kəsişmə. Ora gəldim, 10 dəqiqə, 5-6 dəqiqə çatacağımı bildirdim. Gəldim ora, gördüm elə dediyi yerdə dayanıb. Dedi, gəl gedək evə, dedim, yaxşı. Gedəndə də adını soruşdum, Nərgiz dedi mənə adını. Siz həmin vaxtda onun kişi cinsi olduğunu bilmirdiniz? Xeyr. Sonra? Getdik, qalxdıq evə, ikinci mərtəbə sağ qapı idi. Qapını açsa, açarla, girdi içəri. Qapı necə təsvir edə bilərsiniz, nə rəngli idi? Yaşıl rəng. Girdi içəri, koridor idi. Sağda koridorun o biri başında kuxna idi, mətbəx. Mətbəxə çatmamış hamam otağı idi. Düz də gedəndə zal idi. Bir dənə orada hamamda işıq yanırdı. Girdik zala, məni ora dəvət elədi. Dedi ki, bəs mən sənə qeyri-təbii yolla olmaq istəyirəm. Razılaşdıq. Şalvarını aşağı çəkdi. Uzandı, Harda uzandı? paltarlı vəziyyətdə. Harda Kravatda, sol tərəfdəki kravatda. Paltarlı vəziyyətdə uzandı. Mən bundan Üzü üstə uzandı. Bəli, üzü üstə uzandı. Mən bundan cinsi əlaqədə olanda əlini sinəsinə atanda dedi, bəs ağrıyır, imtina elədi. Dedim, heç bir şey. Bu cinsi aktı özü başa çatdırdınız? Bəli. Mən həmin vaxtı şalvarımı çıxartmışdım, şalvarımı qıfdan çıxartmışdım, nə köynəyim idi əynimdə. Bu dedi, gözlə bir dənə yuyunub gəlirəm. Dedim, yaxşı. Bu getdi, girdi hamama, elə hamama gedəcəyim dedi də mənə. Bir də gördüm ki, işığı yandırıb. Mən də siqaret yandırmışam, siqaret çəkirəm. Gördüm, işığı yandırıb. Əynində bir dənə qara şalvar var, çəkib aşağı, üstündən tül bağlayıb. Bel hissəsini Tül deyəndə aşağı nəyi nəzərdə tutursunuz? Nazik şal kimi, yaylıq kimi bir şey. Üstdə də heç nə yoxdur. Üstü paltarsızdır. Qurşaqdan yuxarı paltarsızdır. Tülü bağlayıb belinə, Bəli. şalvarını da çəkib aşağı. Bəli. Onu gördüm, Həmin vaxt işıq yanırdı, yoxsa sönmüşdü? ya yandırmışdı. Qorxdum, gördüm üstümə gəlmək istəyir. Dedim, gəlmə də mənim üstümə. Dedi ki, bəs yox da, Mən həm aktivəm, həm passiv. Sən mənlə qeyri-təbii yolla oldun, indi mən səndən olacam. Buna mən etirazımı bildirdim ki, yəni ömür boyu elə bir şey ola bilməz də. Bu dedi ki, sən nə danışırsan? Mənim ağzımda lezva var, qapını da bağlamışam, açarı da saxlamışam özümdə. Gizlətmişəm. Sən burada başını oynatacam da, sən mən deyənə razı olmasan. Aha. Siz həmin vaxt bildiniz ki, artıq əmin oldunuz bu kişi cinsli Bəli, şəxsdir. cinsiyyəti orqanı da görsənirdi. Qurşaqdan yuxarıda əynində heç nə yox idi. Aha. Baxan kim bilinir ki, yəni kişi bədəni, həm Aydın. cinsiyyət orqanı. Sonra Mən etirazımı bildirdim. Qalxdım ki, stolun üstünə qoymuşdum şalvarımı sonra. Şalvarımı götürüm, geyinim. Təzədən gəldi qabağımı kəsdi. Qolumdan başladı sıxmalar, izi də qaldı. Qolumdan başladı sıxmağa ki, sənin başını oynatacam. Mən də bunu qorxutmaq üçün şalvarımın sağ cibində bıçaq var idi. Onu da- şalvarı geyindiniz yoxsa geyinmədiniz? Yox, Hə. geyinmədim. Aha. Çünki imkan yaratmırdı. Həm də qorxurdum ki, şalvar geyinməyə başım qatışar, birdən lezğa zad atıb eləyər mənə. Bıçağı sədərəkdən almışdım 25 manata. Gecə vaxtı prosta birdən qabağını kəsib eləyərlər, yol çıxam ona görə özümü qorumaq üçün götürmüşdüm, qorxutmaq üçün kimlərsə. Bıçağı götürdüm ki, qorxudan bıçağı açmamışam elə. Dedim, bax, eləmə də, mənim üstümə gəlmə, mən səni vuracam da. Yəni, mən buna icazə verə bilmərəm. Dedi ki, mən az fərq eləyir, yəni, burada mən deyən olacaq, səni indi kəsi-kəsi eləyəcəm burada. Gördüm, çıxış variantı yoxdur, bıçağı açsın, 2-3 dəfə havaya tulladım yalandan, göstəriş elədim ki, yəni məndən uzaq dur da, dedim, bəlkə qorxub eləyər, oxşaymaya. Təzədən üstümə gəldi, nə bilim, səs atmışdı başına ki, sənin başına oyun açacam. Mən də qorxdum ki, indi lezva tullayıb eləyər mənim üzümə. İndi dəyər uyğunluğuna zadına. Onu niyə düşündünüz ki, lezva tullayar? Özü dili ilə dedi. Dedi ki, mənim ağzımda lezva var. Yəni sən sağ-salamat çıxmayasan da buradan. Üstümə gələndə bunu qorxutmaq məqsədi ilə bıçağı bu tərəfə elədim ki, dedim indi çəkilər də birdən. Bıçağı bunu atanda dəydi onun boğazının sol nahiyəsindən. Boğazının sol nahiyəsindən dəydi, başladı bunun boğazından qan axmağa. Nətər axırdı qan? Sürətlə axırdı da, elə bir sıçrayırdı. Söyledi. Harasa sıçradığını gördünüz? Divara sıçradı. Aha. Stolun üstündən əskini götürdüm, naxadı. Bu getdi, kuxuna tərəfə girmək istəyəndə əskini verdim ki, qoy boğazına onu. Gördüm ki, qan gedir bundan. Çox pis axırdı da qan. Qoydu o əskin boğazına. Əskini boğazına qoydu, bəli. Hə. Sonra Əskini nə boğazına etdi? qoydu. Ondan sonra yandı orada, keçdim mən bu bir otağa. Hə. Mandrajdaydım. Bilmirdim neyim. Bir dənə siqaret yandırdım. Telefon gördüm ki, bundan xırıltı gəlir. Hə. İstəmədim O olsun. kuxunada ayaq üstə idi yoxsa? Kuxunada ayaq üstə idi. Hə. Nə qədər qaldı təxminən ayaq üstə? 5-10 saniyə. 5-10 saniyə. O Bəli. ayaq üstə qalanda da xırıltı səs gəlirdi. Bəli. Hə. Sonra Telefon, mənim də telefonum sönmüşdü. Tez onun telefonunu götürdüm ki, yüzcə yığım, ölməsin də. Çünki mən həqiqətən onu öldürmək məqsədi ilə vurmamışdım, qorxutmaq məqsədi ilə vurmuşdum. Gələndə gördüm ki, yıxıldı bu. Gəldim bu yana ki, tez atsın parolu, yüzcə yığım. Gələndə gördüm yıxıldı, başladı xırıldamağa, səsi kəsildi. Əlimi vurdum nəbzinə, gördüm nəbz yoxdur. O xırıltısı nə qədər davam elədi təxminən yerdə? Xırıltısı 2-3 dəqiqə belə. Sonra Bir gördüm ki, nəbzinə vurdum əlimi, gördüm nəbiz də vurmur, ölüb. Mən də bilmədim nə edeyim. Gəldim qapını açmaq istədim. Gördüm Hansı qapı qapını? Evin giriş qapısı. Çöl, Bəli, çöl giriş qapısı. qapısı, hə. Gördüm ki, həqiqətən də dediyi kimi qapını bağlayıb açarı gizlədib. Açarı nə qədər axtardım, tapa bilmədim. Gəldim bir dənə də siqaret yandırdım. Həyəcanımı basmaq üçün stolda 2 litr yarım pivə var idi. Pivədən süzdüm, bıçağı götürdüm. Onun telefonunu götürdüm. Telefonu da götürməkdə məqsədim yazışmalar var idi. Yəni Nə yazışmaları var idi? Mən evin yerin izah eləmişdi orada. Görüşməyinizlə bağlı yazışmışdılar. Ha, sonra Telefonu götürdüm. Pəncərəni açdım, pəncərədən düşdüm aşağı. Pəncərədən aşağı düşəndən sonra həmin vaxt kimsə gördü sizi? Xeyr. Heç kim görmədi. Kimsə var idi küçədə? Xeyr, heç kim yox idi. Aha. Gəldim telefonu elə qabağıma çıxan bir zibil qabına. Telefonu ora tulladım, onun Hansı telefonu. telefon? Namiqin telefonu. Namiqin. Aha. Telefonu tulladım ora. Getdim qabağa. Dövlət serial nişanı bilmədiyim bir taksi saxlatdım. Markası nə idi taksinin? Toyota Prius. Aha. Nə rəngdə idi? Rəngin tam yəni yadımda deyil. Aha. Sonra hara getdin taksi ilə? Getdim mafiya kluba. Harada yerləşir mafiya klub? Babək prospektində Adı yerləşir. nədir? Adı Səngər. Aha. Getdim orada oturdum, biraz oyun oynadım. Evə gedə bilməzdim çünki o vəziyyətdə. Oyun Kimdən oynadım. oynadınız oyunları? Orada qızlar, oğlanlar var idi. Neçə nəfər təxminən? O kişi mənlə bir yerdə 14 nəfər Aha. idi. Kim idi onlar? Adlarını bilirsiniz? Xeyr, üzdən tanıyıram. Aha. Çoxu olmamışam oralarda. Prosta həyəcanımı basmaq üçün. Hı, aydın. Sonra? Saat 6-ya, 7-yə işləmişə kimi, ora bağlanana kimi orada oldum. Ondan sonra ağ bir dənə Prius çağırdım. Nömrəsini neçə idi bilirsiniz? Xeyr, getdim Əcəm Naxçıvanda düşdüm, içəri məhəllədə, Aydın. sağ tərəfdə. Orada oturdum, biraz mahnıya falan qulaq asdım. Həmişə əsəbi olanda, nə bilim, darıxanda eləyəndə gəlirəm orada otururam, mahnıya falan qulaq asıram. 10-15 dəqiqə belə təqribən mahnıya qulaq asandan sonra götürdüm üstündəki bıçağı, atdım zibil qabına. Nazik balonkan var O idi. zibil qabına atandan sonra nə elədiniz? Zibil qabına atdım, durdum, evim də yaxınlıqda yerləşir. Aha. Gəzə-gəzə düşdüm evə, Aha. girdim hamam otağına. Köynəyimdə qan var idi. Köynəyimi dəyişdim. Köynəyi evin yaxınlığında olan zibil qabına tulladım. Abratdan qalxdım yuxarı. Başqa hansı paltarlarınızda qan var idi? Şalvarımda biraz var idi. Çox az miqdarda. Bir də nazik balonkan var idi. Onun Göstəricə. üstündə, bəli. Hə. Onun üstündə var idi. Onlar hardadır? Onlar indi hal-hazırda evdə. Gödəkçən evdədir. Gödəkçə evdə, şalvar əynimdə. Şalvar əynindədir. Bəli. Başqa ayaqqabınız? Ayaqqabıma heç bir qan ləkəsi yox idi. Üzərinizdə Ayaqqabımda. olan ayaqqabıdır. Xeyr, O hardadır? evdə. Sonra atdı zibil yeşiyinə, sonra Zibil yeşiyini atandan sonra gəldim evə yatdım. qayıtdınız evə. Ha, Bəli. sonra. O hadisə ilə bağlı kiməsə məlumat vermisiniz? Xeyr, heç kimə məlumat verməmişəm. Hı -hı. Bu 22-23 apreldə bu nə etmisiniz? 22-23 apreldə Xırdalan Kruqunda getmişəm. Hı -hı. Oteldə qalmışam. Aha. İstirahət eləmişəm. Ondan sonra yəni belə Bu 23 apreldən 24 aprelə keçən gecəni harada keçirmisiniz? Onda da Xırdalanda idim. Harda? Orada qaldım. Səhər durdum, oteldən çıxdım. Gəzdiyim halda polislər tərəfindən saxlanıldım. Harada saxlanıldınız? Xırdalan şəhərində. Xırdalan şəhərində, bəli. Deməli, Namiq İsrafilova bıçaqla xəsarət vurub yetirməkdir, xəsarət yetirməkdir. Məqsədiniz nə olub? Məqsədim onu qorxutmaq idi, öldürmək deyildi. Mən beynimdə elə fikirləşirdim ki, heç boynu falan təkər bıçaq da dəyməz. Neçə dəfə vurdunuz? Neçə zərbə vurdunuz? Bir dəfə vurdum. Həmin o mübahisə zamanı aranızda olan, yəni nə səbəb oldu ki, siz ona xəsarət yetirdiniz? Mənə kəsəcəyi ilə qorxudurdu. Mənlə qeyri-təbii yolla olmaq istəyirdi, cinsi əlaqədə. Mən də təbii ki, etiraz edirdim. Bu ilk dəfə siz görüşən vaxtı o deyirsiniz ki, bir-birimizə mobil nömrəmizi verdik. O sizə hansı nömrəni vermişdi? Və sizin istifadənizdə hansı nömrə var idi? Hal-hazırda xatırlamıram hansı nömrəni vermişdim. Siz hansı nömrəni istifadə edirdiniz? Məndə ən birinci hal-hazırda işlətdiyim nömrə idi. Aydın. Bu siz saxlanılan vaxtı polis əməkdaşları tərəfindən sizə qarşı hər hansı təzyiq, zorakılıq olub? Xeyr. Hazırda Namiq İsrafilovun yaşadığı binanın sol tərəfindəyik. Düşdüyünüz yer buraydı. Necə düşdünüz? Çıxdım plakatın üstünə, pəncərədən düşdüm plakatın üstünə. Pəncərəni açdınız. Çıxdınız plakatın üstünə. Sonra Orada da tullandım yerə. Sallan. necə tullandın? İki əlimlə sallaşdım dəmirdən. Əlinlə tutub sallandın. Bəli. Ha, bura düşdünüz. Bəli, düşdüm bura. Aha. Buradan da tullandım ora. Sonra Tullandım ora. hansı istiqamətdə getdin? İstiqamətə getdim. Göstər, göstər. Bu küçə ilə gedəndə səni görən oldu. Evet. Tulladım burada zibil qabına. Üzr Hansına tulladınız? Yadınızdadır. Onda yox idi buradakı. Ha. Elə bu idi. Başdan birincinə tulladın. Bəli. Nəyi tulladın bura? Telefonu tulladım ora. Hansı telefonu? Onun telefonu. Tulladım ora telefonu. Tullayandan sonra belə düz getdim. Ha. Taksiyə mindim. Taksiyə minəndən sonra getdim mafiya kluba. Biraz oynadım o yan bu yan. Ondan sonra getdim Əcəmi Naxçıvani küçəsinə. Orada 5-10 dəqiqə oturdum. Bıçağı tulladım ora. Bıçağı ora tullayandan sonra evin Söz, yaxınlığına ora yerləşdim. aydındır. Bu burada yekunlaşdırdın, Bəli, getdin bəli. Babək prospektinə. Bəli. Hazırda şübhəli şəxs Rəsul Ağazadənin ifadəsində qeyd etdiyi Binəqədi rayonu Əcəmi Naxçıvan küçəsi 26 ünvanının həyətində yerləşən parkın qarşısındayıq. Bu park qeyd edəcəyiniz park Rəsul Ağazadə. Bəli. Aha. Gəldiniz bura, harda əyləşdiniz? Qabaqda Göstərin. beşikdə. Kimsə var idi həmin vaxt burada? Xeyr. Saat neçə olardı təxminən? Səhər 7-nin yarısı falan olardı. Aha. Burayla keçdim. Aha. Gəldim oturdum burada besetkada. Beşikdə əyləşdin. Nə qədər oturdun? 15 dəqiqə oturdum. biraz Neynədin orada oturub? Mahnıya qulaq asdım. Kimsə gəldi yanına həmin vaxtı? Xeyr. Salamlaşdığın Xeyr, bir xeyr. adam olub? Xeyr. Aha, sonra? 15 dəqiqə naşıqda mahnıya qulaq asandan sonra Aha. bıçağı tulladım ora. Hansı bıçağı? Üstündəki bıçağı. Hadisənin, Hadisənin törətdiyin bıçağı. O təsvir eləyə bilərsən o bıçağı necə idi? Belə lorida akula deyirlər. Aha. Açıq qatlanan bıçağı idi. Aha, nə rəngdə idi? Qəhvəyi, dəstəyi qəhvəyi rəng idi. Belə Aha. özü metalik rəng idi. Hara atdın? Atdım bura zibil qabına. Aha. Dolu idi zibil qabı, yoxsa boş idi həmin vaxt? Boş idi. Boş idi. Sonra neynədin? Ondan sonra məhləm də yaxın olunca düşdüm məhəlləyə. Bəli, bəli. Məhəlləyə yaşadığın ev yaxınlıqdadır. Hardan getdin? Hansı istiqamətdən getdin? İstiqamət. Bəli, bəli, bəli. Göstər. Daha başqa qıraqda saxlayacaq maşını. Bu istiqamətdən getdin evə. İfadənin yerində yoxlanması istintaq hərəkəti davam etdirilir. Hazırda şübhəli şəxs Rəsul Ağazadənin ifadəsində qeyd etdiyi, özünün yaşadığı Binəqədi rayonu Ağasadıq Gərəbəyli küçəsi 31 ünvanında yerləşən Bakı Slavyan Universitetinin bir saylı yataqxanasının qarşısındayıq. Getdim, qalxdım evə. Evə Paltarı qalxdın. dəyişdim. Aha. Paltarı dəyişəndən sonra Aha. getdim paltarı zibil qabına tulladım. Ondan sonra da gəldim yaxın. Hansı paltarı? Ağ köynəyimi. Niyə tulladın? Burasında qan ləkəsi var idi, balaca. Gözlə görünürdü. Bəli, diqqətlə baxanda bəli. Köynəyi nədə götürmüşdünüz evdən? Nə ilə aparırdınız? Salafan. Nə rəng salafanı idi? Qara. Qara rəng salafanda gətirdin. Tulladım bura. Zərər çəkmiş şəxsin hüquqi varisi Nurlan İsrafilov ifadəsində göstərib ki, doğma qardaşı Namiq Bakıda animator işləyib, müxtəlif restoranlarda, bağçalarda, fərdi evlərdə, ad günü və sair tədbirlərdə uşaqların əylənməsi üçün şoular təşkil edib, tək yaşayıb, qohumlarından uzaq olsa da bayramlarda anasına zəng edib, Xaçmaz rayonuna gəlib ona baş çəkib. Həmin ərəfədə Ramazan bayramı olduğundan anası oğlu ilə danışa bilmədiyi üçün narahat olub. Ayın 23-ündə dayısı oğlu Fərid Aşurova zəng edərək 3 gündür ki, Namiqdən xəbərləri olmadığını bildirib. Buna görə Fərid Namiqin yaşadığı evə gedərək qapını döyüb, binanın həyətində olan nərdivanı götürüb yuxarı çıxıb. Pəncərədən müşahidə etdikdə Namiqin dəhlizdə yerdə uzanıb qaldığını görüb. Bundan sonra Fərid zəng edib bu barədə ona və 102 xidmətinə məlumat verib. Məhkəmə iclasında Rəsul Ağazadə ittiham üzrə özünü təqsirli bilməyib. Bildirib ki, hadisə günü o Fuad adlı şəxsə zəng edib, nə üçün narkotik vasitələrin satışı ilə məşğul olmasını soruşub. Fuad bunun ona aidiyyatı olmadığını deyib və bir müddətdən sonra Namiqin evinə gəlib. Bıçaqla ona doğru zərbə atanda Namiq araya girib və boğazından xəsarət alıb. Özünə məxsus telefon sönülü olduğundan Namiqin telefonunu götürüb təcili yardıma zəng etmək istəyib. Fuad üzərinə gələrək heç yerə zəng etməməsini tələb edib. Mübahisə zamanı Fuada yumruqla zərbələr vuraraq pəncərədən çölə tullanıb. Buna görə tanışının telefonu onun üzərində qalıb. Hadisə barədə heç kimə məlumat verməyib. İbtidai istintaq dövründə fiziki təzyiqlərə məruz qaldığından fərqli məzmunda ifadə verib. Bu məhkəmədə danışmaq istəmirsiniz, yoxsa ümumiyyətlə hesab edirsiniz ki, o sizin sizə yad bir sözlərlə, söhbətlərlə onu danışmaq istəmirsiniz? Dilinizə gətirmək istəmirsiniz. Dilinizə gətirmək istəmədiyiniz şey özünüzə aid bildiyiniz, sizə uyğun olmayan məsələ bildiyiniz ifadədə yer alır, istintaq vaxtı ifadələrində. Doğru. İstintaq vaxtı ifadə verirsiniz, ifadə verirsiniz. Nəyə ifadə verirsiniz? Məhkəmədə dediyiniz qaydada demişsiniz, fərqlər. Nə demişsiniz? Kimin təzyiqi altında siz bu ifadələri verirsiniz? Mən tam polis əməkdaşlarım. İndi mən sizin düzgün başa düşürəm. Siz 120.1-ci maddə ilə razı idiniz. 9-dan 14-də 120.1 sadə formada dəsnamı var. Onunla razı idiniz, amma sonradan ittiham ağırlaşdığına görə bu ittihamla narazısınız, yoxsa necə? Mən 9-dan 14-ə razı olmuşam, sonra 9-dan 14-dən narazı olmuşam, 120.1-dən narazı. İndi onu biz soruşmağa, müəyyən eləməyə çalışırıq. Mən hələ mühafizəsini soruşmuyorum. Deyirəm, hadisəni nə üçün boyunca götürürsünüz? Hadisəni boyunca götürməkdə nə qalır? Bu ifadələr biraz özü də deyir ki, mənə uyğun deyil, dilimə gətirə bilmirəm, mən də başa düşürəm, yəni buradakı məzmun biraz fərqli məzmundur. Nəyə görə o məzmunların altından imza eləməyə razı olursunuz? Təzyiq altında. Fuadın vurduğunu gördünüz. Bəli. Namiq özü də belə deyil, həmin vaxtda nə qədər təxminən həmin də yoxsa müəyyən bir vaxt işlənir. Vurdu. Mən ən birinci elə bildim ki, çiyindən baxacaq. Siz çıxanda telefonu hansı məqsədlə götürmüşdünüz? Telefonu mən götürmək məqsədim olmadı. Telefonu mən götürdüm əlimə ki, jurnalist stolun üstündə yığını. Bu üstümə gəldi ki, polisi yığırsan, söyüş söydü. Mən də dedim ona, sən məni vurmusan, mən polisi yığmamışam. İndi başqasını vuranda yığmayacam ki, mən polisi. Skorum yığıram, dedi yalandan ki, polisə yığırsan. O üstümə gələndə mənim üstümdə bıçaq yox idi. Gəzdirməyim yəni üstümdə ki. Bıçağın üstümə gələndə mən telefonu yerə də tullamadım. Üstümə dedim, jurnalist stolun üstə də qoyardım. Arxa cibimə qoydum ki, yaxındır. Üstümə gələndə mən bunu qoymamışdım. Pəncərədən tullandım. Namiq sizə Namiqin narkotik çəkən, narkotik vasitə çəkdiyini verdi sizə? Mən həmin günü bilirəm. Bəs Fuad? Fuad da ki, onun satışı imiş. Şahid Fərid Əsgərov bildirib ki, hadisədən 2 gün öncə Şahin adlı musiqi təşkilatçısı zəng edərək Namiqdən xəbər olmadığını, ona görə 1000 manata yaxın ziyana düşdüyünü söyləyib. Evinə getdikdə Namiq ona növbəti gün işə çıxacağını və Şahini görəcəyini deyib. Tanışları Namiqə Nihat deyə müraciət ediblər. O narkotik vasitələr qəbul etməyib. Evində olanda hər hansı kənar şəxsi, həmçinin Rəsulu görməyib. Namiq ona səs yazma ilə bağlı kiminləsə tanış olması barədə heç nə danışmayıb. İndi siz 8 ildir tanıyırsınız. Bilirsiniz ki, ümumiyyətlə, müqavilə görüşür, yoxsa sadəcə elə-belə görüşür? Çoxdandan görüşürdü, sonradan... Birisi harada görüşürdü? Bəlli bir məkanı var idi, evində mi görüşürdü? Yox, evdə. Evdə görüşürdü. Bax, həmin gün sonuncu dəfə siz onu görəndə, sizdən bir yerdə çıxıb evdə? Mən yoxdur. Qadın paltarında çıxıb yoxsa? Yox, kişi paltarında. Kişi Kişi paltarında. Demişdi ki, o təzə tanış olduğu dostu ilə nə üçün görüşür? Yox, Heç bir şey. Evə gələcəklərmi, gəlməyəcəklərmi? Orada tutub gedəcəm, yatacam, səhər-səhər çünki işə getməm. Bildiniz ümumiyyətlə həmin şəxsin adı nədir? Yox, heç bir şey. Bildiniz. Bax, zərər çəkmişi 8 il tanıyan bir şəxsdir. Hər hansısa bir düşməni olsun, ədaləti olsun kimlənsə, və deyir, vəziyyəti pis idi, bəlkə onu təhdid edən var idi, bəlkə o cins azlığı olduğuna görə nəsə problemləri var idi. Yox, yəni normal həyat tərzi keçirdi, öz həyatı vardı, öz həyatı. Gündəlik içirdi sadəcə, çox içirdi. Ümumiyyətlə, müştərək qəbul edəndə, bax, siz danışanda onun evinə gedib gəlmə məsələləri necə tənzimlənir? Deyirdi ki, yanında adam var, gəlmə, yaxud bugün kimləsə görüşəcəm, gəlmə, yaxud siz bilirdinizmi, getmirdiniz? Yox, yox. Dediniz ki, narkotik məsələdən istifadə edirdi. Bəlkə edirdi, sizin xəbəriniz yoxdur, yoxsa edirdi? Onu bilmirəm. Mənim yanımda ancaq içki içirdi. Yanında, sizin yanınızda Fuad adlı şəxsin adını çəkin yoxsa? Namiq, sən dedin ki, mən iki adamla tanış olmuşam. Yönləndirmə yox, sual verirsiniz, sual cümlə. Yönləndirmə. Bir də sadəcə... Bəli, onu Namiqlə mən Ayna Sultanova da tanış olmamışam. O heç ümumiyyətlə sizi bir dəqiqə, ümumiyyətlə sizi nəzərdə tutmadı. O ümumiyyətlə dedi ki, mən ümumiyyətlə demirəm, o kimi gözləyirdi, kimlə tanış olmuşdu. Sadəcə dedi ki, Ayna Sultanovla tanış oldum, anamı gözləyirdi. Başqa da bir şey demədi. Başqa sualınız varsa buyurun. Hələ ki yox. İş materiallarından görünüb ki, Rəsul Ağazadə ibtidai istintaqda tez-tez ifadələrini dəyişib. İstintaqda etiraf edici ifadəni 16-cı şöbənin əməkdaşları tərəfindən məruz qaldığı fiziki təzyiq altında verməsi barədə xüsusatlar araşdırılıb və 2023-cü il oktyabrın 4-ündə müvafiq qərarla cinayət işinin başına alınması rədd edilib. Aprelin 24-ündə Nərimanov rayon polis idarəsinin müvəqqəti saxlama yerinə daxil olarkən Ağazadə sağlam olub, heç bir şikayəti olmayıb. Məhkəmə Rəsul Ağazadənin Namiq İsrafilovu öldürmədiyinə dair məhkəmədə verdiyi ifadəsini müdafiə mövqeyinə söykənən subyektiv mülahizəsi cinayət məsuliyyətindən yaxa qurtarmağa, məsuliyyətini yüngülləşdirməyə yönəlmiş cəhdi kimi qiymətləndirib. Zərər çəkmiş şəxsin hüquqi varisi bildirib ki, təqsirləndirilən şəxsdən şikayəti və tələbi yoxdur. Məhkəmə qənaətə gəlib ki, Rəsul Ağazadənin Cinayət Məcəlləsinin 120.2.11-ci quldurluqla əlaqədar qəsdən adam öldürmə və 181.3.3-cü quldurluq zərər çəkmiş şəxsin sağlamlığına ağır zərər vurulmaqla törədildikdə maddələrində nəzərdə tutulmuş cinayət əməllərini törətməsi tam sübuta yetirilib. Ağazadə təyin olunacaq azadlıqdan məhrum etmə növündə cəza müddətini ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməlidir. 2024-cü il iyulun 22-sində Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rəsul Ağazadə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 16 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. Noyabrın 6-sında Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə onun cəzası 15 il 6 ay müddətinə endirilib. Hökmü qanun göstərməkdir.